Statistik məlumatlara əsasən, dünya əhalisinin cəmi 5% tam sağlam hesab edilir. Əhalinin təxminən 30%, yəni 2,5 milyard insan eyni zamanda 5 xəstəlikdən əziyyət çəkir. Təxminən 52% eyni zamanda 10 xəstəlikdən əziyyət çəkir. Dünyaya gələn 10 uşaqdan 9-unun sağlamlıqla bağlı problemi var. Məktəb məzunlarının 90%-ində hansısa xroniki xəstəliklər mövcuddur və onların 50% təqaüd yaşına çatmayacaq. Cavanlarda qocalara xas xəstəliklər gündən günə artır. Bunlara misal sonsuzluğa səbəb hormonal pozuntu, vaxtından tez klimaks, dazlaşma, infarkt, insult, şəkərli diabet, osteoporoz, onurğa yırtığı, yaddaş problemi və s. Nə üçün müasir xəstəxanaların, savadlı həkimlərin, müayinə aparatların, dərmanların kütləvi çoxalmasına baxmayaraq, sağlamlıqla bağlı vəziyyət getdikcə pisləşir. Dəyərli izləyicilər, sizi salamlayıram. Mən Famil Həsənzadə bu video yazıda az öncə səsləndirdiyim suala cavab verməyə çalışacağım. Həmçinin bioloji aktiv qida əlavələrinin vacibliyindən söz açacağım. İrəlidə səsləndirəcəyim məlumatlar mənim, doğmalarımın və ətrafımda yüzlərlə insanın həyatını, sağlamlıq durumunu yaxşılığa doğru dəyişib. Düşünürəm ki, cəmi 10 dəqiqə vaxtınızı sərf edib, həyatınızı yaxşılığa doğru dəyişə biləcək məlumatları dinləməyə dəyər. Ümumiyyətlə, bütün insanların sağlamlığına 4 eyni faktor təsir göstərir. Bu faktorların 40% irsiyyət, ekologiya və tibbi xidmətin payına düşür. Hansılar ki, birbaşa bizim iradəmizə tabi olmur. 60% sağlamlığa təsir edən faktor həyat tərzidir. Bu isə birbaşa bizim maariflənmə səviyyəmizdən və iradəmizdən asılıdır. Həyat tərzi faktorunu geniş şəkildə izah etməli olsaq, 4 vacib məqama mütləq toxunmalıyıq. Bunlar bioloji saat, bədən tərbiyəsi, əhvalın idarə olunması və balanslaşdırılmış qidalanmadır. Bizim sağlamlığımız sadaladığım bu 4 məqama necə riayət etməyimizdən asılıdır. Təəssüf ki, insanların çoxu bu barədə ya məlumatsızdır, ya da bilir, amma bunlara ciddi yanaşmır. Sonra acı nəticəsini də özü çəkməli olur. Bütünlükdə həyat tərzi və onun sağlamlığa köklü təsiri barəsində geniş bir mühazirə demək olar. Amma indi bu mühazirənin yeri deyil. Mövzuya aid internetdə kifayət qədər məlumat var. Araşdırıb öyrənməyi tövsiyə edirəm. Bu video yazıda balanslaşdırılmış, daha doğrusu isə balanslaşdırılmamış qidalanma haqqında bir qədər danışacağım. Bugün ən geniş yayılmış pozuntu qidalanma ilə əlaqədardır. Əgər düzgün balanslaşdırılmış qidalanma zamanı orqanizmə onun normal fəaliyyəti üçün gündəlik 91 maddə, yəni 60 mineral, 16 vitamin, 12 amin turşusu, 3 doymamış yağ daxil olmalıdırsa, müasir insanın gündəlik rasionunda qida məhsulları yalnız gözəl görüntü, ləziz dad və xoş əti ziyanlı maddələrdən ibarətdir. Qidamızda lazımı maddələrin çatışmazlığının hansı səviyyədə olduğunu sizə anlatmaq üçün bəzi faktları sadalayacağım. ABŞ Senatının hələ 1936-cı ildə imzaladığı sənəddə deyilir. Bizim fermaların torpağında mineralların miqdarı tamamilə tükənmişdir. Və buna görə də bu sahələrdən yığılan məhsulun, istər bu dənli bitkilər olsun, istərsə də meyvə tərəvəz, onların tərkibində minerallar yoxdur. Bu məhsullardan istifadə edən insanlar vitamin və mineral çatışmazlığı ilə üzləşirlər. Əziz izləyicilər, hal-hazırda demək olar ki, əksər ölkələrdə vəziyyət bu cürdür. Yəni, ekoloji təmiz qidada da orqanizmə lazım olan maddələrin miqdarı çox aşağıdır. Misal, sutqalıq C vitamini üçün 15 apelsin və ya 42 pomidor yemək lazımdır. Sutqalıq Y vitamini üçün 10 stəkan zeytun yağı, sutqalıq A vitamini üçün 5 yer kökü, selen əldə etmək üçün 16 yumurta və ya 160 banan yemək lazımdır. Laborator hesablamalara görə müasir zamanda bütün zəruri 91 maddəni orqanizmə vermək üçün
50 kilogram müxtəlif çeşitli qidanı bir sutkaya yemək lazımdır. Bu isə mümkünsüzdür və beləliklə də bizim orqanizmimiz vitamin, mineral qıtlığı ilə üzləşir. Bu gün qidaların tərkibində çatışmayan mineralların və vitaminlərin əvəzinə çoxlu kimyəvi maddələr, yəni pestisidlər, stabilizatorlar, aromatizatorlar, emulqatorlar, hormonlar, ağır metallar və gen dəyişmə yer alır. Bir nümunə səsləndirəcəm. Mağazalarda satılan əksər saqqızların örtük kağızının tərkib bölməsində sorbit yaxud E420 şəkər əvəzləyici maddə qeyd olunub. Bu maddə həm də uşaq siroplarında, az kalorili dietik qidalarda, bir çox şirniyyatlarda, kosmetik məhsullarda, içkilərdə, bir sözlə sənayedə çox geniş istifadə olunur. Sorbit kiçik dozalarda və nadir hallarda qəbul edildikdə ziyansızdır. Amma mütəmadi şəkildə qəbulu zamanı hüceyrə və toxumalarda toplanaraq ciddi nevroloji və göz xəstəlikləri yaradır. Cəmi 10 qram sorbit kifayət edir ki, qida maddələrinin bağırsaqdan qana sovrulması dayansın və mədə bağırsaq çatışmazlığı sindromu yaransın. Əziz izləyicilər, mən sizə təkcə bir nümunə gətirdim. Gündəlik qidamızda bu cür ziyanlı maddələrin sayı çoxdan normanı aşır. Düşünürəm ki, balanslaşdırılmamış qidalanmanın sağlamlığımıza ciddi təsiri ilə bağlı sizdə az da olsa təsəvvür yarandı. İndi isə çıxışımın əvvəlində səsləndirdiyim sualı bir daha xatırladıram. Nə üçün müasir xəstəxanaların, savadlı həkimlərin, müayinə aparatların, dərmanların kütləvi çoxalmasına baxmayaraq, sağlamlıqla bağlı vəziyyət getdikcə pisləşir? Cavab: müasir tibbin vəzifəsi xəstəliklərin yaranma səbəbini araşdırmaq ya bu səbəbləri aradan qaldırmaq deyil. Müasir tibb xəstəliklər yarandıqdan sonra onları müalicə etməyə çalışır. Bununla bağlı şərqdə bir aforizm var. Xəstələnəndən sonra müalicə olunmaq, susuzlayandan sonra quyu qazmağa bənzəyir. Vitamin və mineral çatışmazlığının həlli üçün çoxdan sintetik vitaminlər təklif olunur. Bu məsələyə də gəlin birlikdə nəzər salaq. Təbiətdə bütün vitaminlər izomer formasında olur. Misal üçün, vitamin C 7-li izomer formasındadır, vitamin E 8-li izomer forma və s. Müxtəlif izomer, yəni quruluş formaların mövcudluğu fərqli biokimyəvi proseslərdə iştirakla əlaqədardır. Amma alimlər sintetik yolla yalnız bir forma hazırlayırlar. Buna görə də sintetik vitamin komplekslərinin qəbulu zamanı orqanizm onların az bir qismini mənimsəyir. Çox hissəsini isə sidik vasitəsilə və müxtəlif yollarla xaric edirlər. Mənimsənilən az bir qismdə təbii formalardan fərqli olaraq bütün biokimyəvi proseslərdə iştirak etmir. Beləliklə də süni vitaminlər sadəcə bizim sidiyimizi bahalı edir. Problemin həlli ilə əlaqədar inkişaf etmiş ölkələrdə keçən əsrin ortalarından bioloji aktiv qida əlavələri istehsal olunur. Bu məhsullar əhalinin maariflənmiş böyük əksəriyyəti tərəfindən yarana biləcək xəstəliklərin profilaktikası üçün gündəlik qida rasionunda istifadə olunur. Bioloji aktiv qida əlavələri təbii xam maldan hazırlanır, əks təsiri yoxdur, asan istifadə qaydasına malikdir, tam mənimsənilir, tullantı yaranmır, orqanizmdə əsasən 3 istiqamətdə çox faydalı iş görürlər. Birinci istiqamət təmizləmədir. Qidadan və ətraf mühitdən orqanizmə daxil olan, həmçinin orqanizmin öz fəaliyyəti nəticəsində yaranan tullantı və ziyanlı maddələrin orqanizmdə toplanmasının qarşısını alır və onları tez bir zamanda xaric edirlər. İkinci istiqamət bərpadır. Orqan, toxuma və hüceyrələrin pozulmuş funksiyasını bərpa edirlər. Üçüncü istiqamət tamamlamadır.
qidada çatışmayan vitaminləri, mineralları, amin turşuları, doymamış yağları, yəni orqanizm üçün zəruri olan 91 maddəni təbii yolla təmin edirlər. Bioloji aktiv əlavələr dəb deyil, bu zamanın tələbidir. Bizim gündəlik yediyimiz müasir qida artıq yarıdan da çox sintetik olub. Bugün bizim iki seçimimiz var. 1. Sağlam yaşamaq üçün gündəlik qida rasionunda bioloji aktiv qida əlavələrini profilaktik məqsədlə istifadə etmək. 2. Bioloji aktiv qida əlavələrini istifadə etməmək, yəni profilaktika etməmək, getdikcə zəifləmək, xəstələnmək və kimyəvi dərmanlarla xroniki xəstəlikləri uğursuzcasına sağaltmağa çalışarkən növbəti xəstəlikləri qazanmaq. Hörmətli izləyicilər, 10 il öncə biz öz seçimimizi etmişik və bugünə kimi bioloji aktiv qida əlavələrini profilaktik məqsədlə istifadə edirik və çox razıyıq. Ətrafımızda yüzlərlə insan tövsiyəmizlə bioloji aktiv qida əlavələrini mütəmadi olaraq istifadə edirlər və onlar da razıdırlar. Əgər siz də bioloji aktiv qida əlavələrindən istifadə etmək qərarına gəldinizsə, və ya hələ də hansısa suallarınız qalıbsa, o zaman aşağıdakı mobil nömrə vasitəsilə bizə müraciət edə bilərsiniz. Yaxud smartfonunuzda olan messengerlər vasitəsilə yazılı və səsli mesaj göndərə bilərsiniz. Çox illik təcrübəmizə söykənərək, sizə profilaktika üçün daha uyğun olacaq məhsulları seçməkdə yardımcı olarıq. Əgər siz artıq bioloji aktiv qida əlavələri istifadə edirsinizsə, o zaman əldə etdiyiniz nəticələri şərh bölməsində bizimlə paylaşın. Bu videodakı məlumatları faydalı hesab edirsinizsə, o zaman bu videonu bəyənin və sağlamlığa önəm verən şəxslərlə də paylaşın. Kanalımıza abunə olun və kiçik zınqrov işarəsinə basın ki, yeni videolar haqqında bildirişləri birinci əldə edəsiniz. Kanalımızda sizin üçün maraqlı ola biləcək digər videoları da izləməyi sizə tövsiyə edirik. Sağ olun.